Murad müəllim efirdə bağlantıdadır artıq. Murad Həşimov. Murad müəllim, xoş gördük. Xoş gördük, hər vaxtınız xeyir. Xoş gəldim xanım. Yəni bilirsiniz, bizim Sosial Xidmətlər Agentliyinin müəssisələrində mühit belədir ki, burada olan bütün beneficiarlarımız, bütün sakinlərimiz bizim övladlarımızdır, bizim atalarımızdır, əlbəttə, analarımızdır, valideynlərimizdir, bizim əzizlərimizdir. Əlbəttə. Eləcə də bizim uçaqlarımızda olan sakinlərimiz. Araşdırmağa hazırlıq araşdıracağıq da. Bizim heç bir övladımızın orada, ümumiyyətlə asıl müəssisəmizdə heç bir negatif halla üzləşməsi bizim tərəfimizdən qəbul oluna bilməz və bu da mümkün deyil. Buna əmin ola bilərsiniz. Niyə mən o ictimai nəzarətdə mən olmayım ki, görüm bu sığınacağa, uşaq evinə verdiyim uşaqlarımın taleyi necə oldu? Yaşlılara qarşı necə oldu? Qardaş, mən orada iştirak eləmək istəyirəm. İcazə verin, bizim nəinki uşaq evlərimiz, bütün müəssisələrimiz, həm ictimai, belə deyək, olaraq hər kəsə açıqdır və hər zaman orada olan proseslər var, biz məlumatlandırma da həyata keçiririk. Eyni zamanda medianda iştirakı ilə biz dəfələrlə açıq qapı günləri keçiririk, dəfələrlə media turları həyata keçiririk. Sizi də dəvət eləməyə hazırıq, sizi də qonaq eləməyə hazırıq. Çox xoş olar bizə. Narahat olmayın, bu ilə bağlı heç bir problemlə üzləşməyəcəyinizə əmin ola bilərsiniz. Murad müəllim, çox təşəkkür edirəm sizə.